Salam əziz dəyərli YouTube izləyicilərim, hamınızı xoş gördük. İnşallah ki, hamınız yaxşısınız. Bugün sizlərə çox gözəl tortun hazırlanmağını göstərəcəm, iki tortun hazırlanmağını göstərəcəm və bir məktəblilərə Əlifbə bayramına aid tortun hazırlanmağıdır. Tortumuzun kremi qaymaqlı karamelli şunlu kremdir və tərkibi ağ biskvit, biskvitin resepti kanalımda var, baxa bilərsiniz. Videonun altında da qeyd edəcəm, yeni həmişəki kimi. Və videoların altında biskvitin hazırlanmağı, qaymağın hazırlanmağı baxa bilərsiniz. Hər qatımızı gördüyünüz kimi bu cür şərbət deyirik. Qaymaqlı krem var olmuş kuşonulu bu cür hər qatına edirik. Həm tortumuzun istəyi gözəl yığılır, həm də müştərimizin istəyi kimi bu şəkildə olur. Və tortumuzu görürsünüz və sonuncu qatında bu şəkildə 4 qatdan ibarət elədik. Və tortumuzun sonuncu qatına da bu şəkildə şərbətləyirik, şirələyirik. Və birinci tortumuz oğlana aid olduğu üçün açıq buludlu mavi rəngdə edirəm fonu şəkli olaraq. Və sıvanma qaydasında sizə diqqət və mənə ən çox soruşan suallardan biri budur. Biz üstünü eləyəndə niyə hamur olmur? Gözəl insanlar, bir qısa məlumat deyim sizə. Siz ayda, 2 aydan bir tort eləyirsinizsə, mən ən azı ayda 10 dəfə, 15 dəfə, 20 dəfə və ya işlədiyim vaxtda isə hər gün eləyirdim. 30-40 dənə tort eləyirdim işlədiyim vaxtda. Və mən bunu hər gün eləyən insanam və zaman içində öyrənmişəm. Siz ayda bir dəfə tort eləyirsiniz və deyirsiniz ki, siz elədiyiniz kimi hamar eləmək istəyirəm. Siz çalışın, videoda bəlkə hər şey asan görsən, amma hələ deyil. İnsan onun praktikasını eləməlidir. Praktikasını elədiyicən, əli öyrəşdiyicən o əmələ gəlir. Və onun üçün də hər dəfə deyirəm ki, videolara baxanda sesli şəkildə baxın, danışıqlarıma fikir verin, nə deyirəm. Şirniyyatdan az da anlayışı olanlar həmən mən nə danışdığımı başa düşürlər, mən nə demək istəyirəm. Tortumuzu gördüyünüz kimi bu şəkildə hər ikisini sıvadıq. Naxışlarını da gördünüz necə elədim. Kislə birinci qıraqlarına rəngi vurduq, sonra daraqla o şəkildə daradıq və rəng bu cür dağıldı. Və gördüyünüz kimi tortun qıraqlarına bu cür şəkildə kartlar vururuq. Çəhrayı qıza aid olanı da gördünüz. Yaxından göstərdim, oğlan aid olanı da. Və hamınızdan xahiş edirəm, zəhmət olmasa kanalıma abunə olmağı unutmayın. Və bildirişləri də açıq qoyun ki, yeni əl işlərim olanda yeni əl işlərimin xəbərdarlığı sizə gəlsin. Və sizlərin sayəsində də kanalımız böyüsün. Azərbaycanda bir oğlan youtuber kimi, tortçu kimi daha tanınaq, daha irəlidə olaq. Əgər dəstək olsunuz, baxılı insanlar baxıb keçməsinlər, abunə olsunlar. Və tortumuzun yazısı Əlifbə bayramımız mübarək. Bir şey dediyim, gözəl insanlar, mənimlə əlaqə saxlamaq istəyənlər Instagram səhifəmdə yazıb maraqlana bilərsiniz. Instagram səhifəm videonun üstündə qeyd eləmişəm. TikTok, Instagram səhifəmdə eynidir, eynacakes, orada yazıb maraqlana bilərsiniz və bütün tortların sifarişləri mümkündür, hər toy, nişan, ad günü, tədbirlər, fərqi yox istənilən tortların hazırlanmağı mümkündür və tortumuzun üzəri üçün qabaqcadan marçipan şəkər xəmirindən hazırladığım bu cür figurları qoyuruq, pozan, xətkeş, iki cür kitablar, ABC üstündə əllə işlədiyim kitablar və bir də mənə verilən suallardan çoxu birdir ki, odur ki, yarı marçipan eləyirik, yarı krem o sürüşür, düşür üstündən və hamıza da çatdırmaq istəyirəm ki, çalışın bu cür tortlar eləyəndə bir gün qabaqcadan eləyib etməyin, çünki tam örtülmür. Çünki marçipana bir damcı sulu bir şey, nəmli bir şey deyən kimi o sırası sulanır.
ya ümumi pom bir gün qabaqcadan işlənməyə ya işlənilirsə bütün o tort marçipanı tort olanda bir şey olmur, amma yarı marçipan yarı krem olanda süfrəyə haradasa 5 saat zad verilməmişdən qabaq bəzəsiz daha yaxşıdır, çünki onda o qədər bilinmir. Onda aşma ehtimalı olmur 5-7 saat qabaqcadan. Amma gecədən eləyib qoyursunuz o bir günün gecəsi tort kəsilənə kimi həm marçipan rəngi çıxır tortun üzərindən. Məsəl üçün siz gecədən eləyin qoyun yaşıllı bir marçipan qoyun tortun üstünə, onun rəngi çıxacaq sabah kimi o tortun üstünə. Onun üçün qısa bir vaxtda belə tortları qısa bir vaxtda bəzəmək lazımdır. Və yenə də zəhmət olmasa kanalıma abunə olmağı unutmayın. Əgər bu danışdıqlarım sizin xeyrinizə oldusa, abunə olub videomu da bəyənməyi unutmayın, bildirişləri də açıq qoyun. Mənimlə yenə deyirəm, əlaqə saxlamaq istəyənlər Enakek Instagram səhifəmdə yazıb maraqlana bilərsiniz. İstənilən tortların sifarişi də mümkündür. Və YouTube-da gələn müştərilərimə geçən indirim olacaq. Və bu cür tortumuz sona yetdi. Baxdığınız üçün təşəkkür edirəm. Var olasınız. Haqqınızı halal edin. Və bir şey də demək istəyirəm. Mən TikTok səhifəmdə hər gün canlı yayımlar açıram. İstəyənlər TikTok kanalıma, səhifəmə takib ata bilərsiniz. Orada hər gün saat 10-dan sonra canlı yayımlar olur. Sual cavab və maraqlı canlımız keçir. İstəyənlər orada da bizə qoşula bilərsiniz. Təşəkkürlər, var olun. Hələlik, Allah amanında.